Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Və bugün də efirimizdə Azərbaycan Xalq Cəbhəsi Partiyasının və Əli Kəlininin antimilli mövqeyini ifşa edəcək növbəti faktlar haqqında danışacağıq. Yəqin hər birinizin məlumatınız var ki, artıq bir neçə gündür Sevinç Osman qızı, Qənimət Zahid, eləcə də Əli Kəlinin nəzarətində olan sosial şəbəkə resurslarında Azərbaycan hakimiyyətinə və hökumətinə qarşı qara kampaniya həyata keçirilir, ləkə yaxma aksiyası təşkil olunur. Bu dəfə onların istifadə etdikləri tezis İranla Azərbaycan arasında olan anlaşmaya əsasən Araz çayı üzərində həyata keçirilən Xudafərin layihəsi ilə əlaqədardır. Bilirsiniz ki, artıq bir neçə gündür Osman Qızı TV və Azərbaycan Saatı YouTube kanallarında bununla əlaqədar olaraq bir ləkələmə kampaniyası həyata keçirilməkdə idi və ötən gündə bunun davamı olaraq Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyəti bir bəyanat qəbul etdi. Doğrudur, həmin bəyanat elə bir mahiyyət kəsb etməsə də, kağız parçasından ibarət olsa da, bu bir daha Azərbaycan Xalq Cəbhəsi Partiyasının və Əli Kəlininin antimilli mövqeyini Azərbaycan xalqının və dövlətinə düşmən kəsildiyini sübut etmiş oldu. Həmin bəyanatda qeyd olunur ki, güya Araz çayı üzərində inşa edilən Xudafərin layihəsinin Azərbaycanın maraqlarına cavab vermədiyini, güya bundan Ermənistanın istifadə edəcəyini qeyd edirlər və sonda bu layihənin dayandırılmasını tələb edirlər. Doğrudur, ilk baxışdan bəlkə də bu sənəd ciddi bir bəyanat kimi diqqəti cəlb edə bilər. Amma məsələnin mahiyyətinə vardıqca biz görürük ki, əslində bu bəyanat milli maraqlara deyil, birbaşa ermənilərin maraqlarına xidmət edən və siyasi sifariş olduğu üzə çıxır. Buradan çıxış edərək istərdim ki, həmən bugün müzakirə mövzusuna çevrilmiş Xudafərin layihəsi ilə bağlı əsas məqamları, faktları sizin diqqətinizə çatdırım ki, bir daha əmin olasınız ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası və Əli Kərimli, onun ətrafında olan Osman qızı, Qənimət Zahid və digərləri antimilli mövqeydə durublar, Azərbaycan xalqının və dövlətinin maraqlarına düşmən kəsiliblər. AXCP layihənin adını tam bilmir. Ona görə də istər Əli Kərimli olsun, istər Sevinc Osman qızı, istər Qənimət Zahid və digərləri danışanda ağızları köpüklənir və yalnız bir ifadə bilirlər, Xudafərin layihəsi. Lakin əslində layihənin adı Xudafərin və Qız Qalasıdır. 2016-cı ilin fevral ayının 23-də Azərbaycan hökuməti ilə İran hökuməti arasında bir saziş əsasında həyata keçirilməkdədir. Bununla yanaşı Azərbaycanla İran arasında Ordubad və Marazad layihələri üzrə də sazişlər var və bu sazişlər çoxdan qüvvəyə minir və reallaşdırılmaqdadır. Son məlumatlara əsasən isə həmin adları çəkilən layihələrin demək olar ki, 95% işləri həyata keçirilib tamamlanmaq üzrədir. Qeyd edim ki, bu saziş İran və Azərbaycan arasında reallaşdırılan layihələr 14 may 1957, 11 avqust 1957, 1994 və 2002-ci illərdə imzalanmış müqavilələr əsasında BMT-nin qətnamələrə uyğun Azərbaycan Respublikasının ərazi bütövlüyü nəzərə alınmaqla həyata keçirilir. İki ölkə arasında imzalanmış saziş 17 maddədən ibarətdir və istənilən şəxs Google-da axtarış verib oxuya bilər. Sazişin 6-cı maddəsində açıq şəkildə deyilir ki, hidroqovşaqlardan, su elektrik stansiyalarından və su ehtiyatlarından, eləcə də digər infrastrukturlardan üçüncü ölkənin fiziki və hüquqi şəxslərinin istifadəsi qadağandır. Yəni, Azərbaycan Xalq Cəbhəsi Partiyasının atdığı ləkə və ümumilikdə bəyanatı təkcə bu maddə ilə birdəfəlik məhv olur. Yəni,
Azərbaycan Xalq Cəbhəsi Partiyası, Əli Kərimli, Sevinç Osmanqızı, Qənimət Zahid bu layihənin Ermənistanın maraqlarına xidmət etdiyini deməsi birbaşa ləkədir, birbaşa qara piyardır və yalandır, şərdir, böhtandır. Əlavə edim ki, sazişin imzalanmasından bir il sonra Azərbaycanın nümayəndə heyəti layihənin reallaşdırılması yerində olub, işlərlə tanış olublar. Bir məqamı da qeyd edim ki, Azərbaycan tərəfinin təşəbbüsü ilə sazişə salınan 11-ci maddədə göstərilir ki, tarixi xudafərin körpüləri də bərpa ediləcək və dünya irs siyahısına salınmaqla UNESCO-nun dünya irs mərkəzinə təqdim olunacaq. Əziz izləyicilərimiz, gördüyünüz kimi Azərbaycan hakimiyyəti Xudafərin və Qız Qalası layihələri ilə bir sıra milli məqsədləri həyata keçirmiş olub və onları tezislər şəklində sizin diqqətinizə çatdırmaq istəyirəm. Birincisi, Azərbaycan işğal altında olan torpaqların qanuni sahibi olduğunu ispatlayır. İkincisi, qısa perspektivdə işğaldan azad olunacaq rayonlarımızın su və elektrik təchizatını, təhlükəsizliyini artıq indidən təmin etmiş olur. Üçüncüsü, Xudafərin körpülərini bərpa etməklə, onları UNESCO-nun dünya irs siyahısına saldırmaqla tariximizə sahib çıxır, sahiblənir. Dördüncüsü, İran kimi güclü qonşu dövlətlə münasibətlərini, əlaqələrini, iqtisadi əlaqələrini daha da dərinləşdirmiş olur. Beşincisi, ətraf rayonların su təhlükəsizliyini təmin edir. Əziz dostlar, əziz izləyicilər, ilk 4 hədəf məqsəd aydındır. 5-ci su təhlükəsizliyi isə bir qədər təhlil olunmağa, bu məsələnin bir qədər açılmasına ehtiyac var. Bilirsiniz ki, Sərsəng su anbarı erməni işğalı altındadır. 1992-ci ildən Ağdara rayonunun işğalından sonra Sərsəng su anbarına ermənilər nəzarət edirlər. Bu anbar Azərbaycanın ona dək rayonu üçün ekoloji təhdiddir. Ermənilər yayda suyu kəsir ki, quraqlıq olsun, qışda açır ki, su basmalar başlayırsın. Həmin su anbarı Tərtər, Bərdə, Ağdam, Göranboy, Yevlax, Ağcabədi kimi rayonların su təminatını həyata keçirirdi. Amma bugün bu rayonlar susuz qalırlar. Ona görə də Prezident İlham Əliyevin təşəbbüsü ilə həmin ərazilərdə artiziyan quyuları qazılır. Çox təəssüf olsun ki, əvvəllər 20-30 metrdən su çıxırdısa, indi heç 150 metrdən su çıxmır. Ona görə də dövlətə baha başa gəlsə də, artiziyan quyuları məcburiyyətdən qazdırılır ki, həmin rayonlarda su problemi olmasın, suvarma işləri yay aylarında həyata keçirilməsi mümkün olsun. İndi təsəvvür edin ki, 560 milyon kub metr su tutumu olan Sərsəng su anbarına alternativ 1,6 milyard kub metr su ehtiyatı olan Xudafərin su anbarı inşa edilir. Və adları çəkilən, onlardan başqa digər onadək rayonun da su təhlükəsizliyini məhz bu Xudafərin su anbarı təmin edəcək. Əziz dostlar, əziz izləyicilərimiz, görürsünüzmü ki, bir layihə ilə Azərbaycan hakimiyyəti hansı hədəfləri və məqsədləri reallaşdırır? Və Azərbaycan hakimiyyətinin bugün atdığı addımlar sabahın 2-3 günün məsələsi deyil, 10-15 ilin sonrasına hesablanmış addımlardır. Və bir daha görürsünüz ki, Azərbaycan hakimiyyəti milli maraqlara əsaslanan layihə həyata keçirir və bunu da ölkəmizin, xalqımızın gələcəyi üçün reallaşdırır. Bəs bu layihəyə qarşı, Azərbaycan hakimiyyətinə qarşı qarayaxma kampaniyasının həyata keçirilməsinin səbəbləri nədən ibarətdir? Gəlin birlikdə bunları da araşdıraq. Birincisi, həm iki dövlətin, yəni İran və Azərbaycan rəsmilərinin verdiyi bəyanatlarda, eyni zamanda imzalanmış sazişlərə əsasən Ermənistan bu layihədən kənarda qalır. Heç bir halda Ermənistan bu layihədən istifadə edə bilmir, iştirakını təşkil edə bilmir. Bu səbəbdən də Ermənistan çalışır ki, Azərbaycan hakimiyyətinə qarşı qarayaxma kampaniyasını təşkil etsin və bununla da layihəyə ölkə daxilindən bir mənfi rəy formalaşdırsın. Bunun üçün isə hər zaman olduğu kimi Ermənistandakı anti-Azərbaycan qüvvələri, erməni lobbisi, erməni diasporası
Azərbaycan Xalq Cəbhəsi partiyasını, Əli Kərimlini, Sevinç Osman qızını, Qənimət Zahidi və ümumilikdə 5-ci kolonu işə salmış olub. İkincisi, belə bir 5-ci kolon vasitəsilə qarayaxma kampaniyasının aparılmasında məqsəd Ermənistan sərsəng su anbarının ekoloji təhdid yaratmasından fikri beynəlxalq ictimaiyyətin diqqətini yayındırmaq istəyir. Üçüncüsü, məhz Azərbaycandakı əlaltıları, yəni Əli Kərimlinin, Sevinç Osman qızının, Qənimət Zahidin, Azərbaycan Xalq Cəbhəsi partiyasının vasitəçiliyi ilə İran-Azərbaycan əlaqələrinə zərbə vurmağa çalışır və iki ölkə arasında bir etimadsızlıq mühiti yaratmağa cəhd göstərir. AXCP vasitəsilə Ermənistan və erməni lobbisi görünür Azərbaycan daxilində milli zəmində də qarşı durmalar yaratmağı planlayır. Və əlbəttə ki, bütün bu fəaliyyəti ilə Ermənistan bir daha Azərbaycanın işğal olmuş torpaqlarına sahiblənmək hüququnu, onun qanunu sahibi olduğunu və tarixinə sahib çıxması kimi addımlarının da qarşısını almağa çalışır. Əziz dostlar, əziz tamaşaçılar, bütün bu təhlillərin fonunda indi sizə müraciət edirəm, sual verirəm. Azərbaycan Xalq Cəbhəsi partiyasının bəyanatı, Əli Kərimlinin sözləri, Sevinç Osman qızının, Qənimətin qarayaxma kampaniyası kimə və nəyə xidmət edir? Azərbaycan Xalq Cəbhəsi partiyasının rəyasət heyətinin Xudafərin layihəsində bağlı bəyanatı erməni maraqları ilə uzlaşmırmı? Sevinç Osman qızının, Qənimət Zahidin verilişləri, onların statusları, paylaşımları Ermənistanın Azərbaycana qarşı apardığı qarayaxma kampaniyasının davamı deyilmi? Onların fəaliyyətinə dəstək deyilmi? Azərbaycan Xalq Cəbhəsi partiyasının bəyanatı Ermənistanın Azərbaycan əleyhinə apardığı işlərin davamı deyilmi? Həmin fəaliyyətə dəstək deyilmi? İndi siz deyin, kimdir milli xəyanətkar? Ermənistanın maraqlarını özünün partiya bəyanatına çevirən Əli Kərimli, fəaliyyət platformasına çevrilmiş Sevinç Osman qızı, Qənimət Zahid və Milli Şura milli xəyanətkarlar deyirlərmi? Siz də özünüz üçün bu barədə düşünün, əziz dostlar, əziz izləyicilər. Əminəm ki, sizin hər biriniz doğru düzgün cavabı özünüz üçün müəyyənləşdirəcəksiniz. Sağ olun dostlar, hələlik. Əli Kərimlidən bu millətə kömək olmadı, kim onun başını oldu? Elə İlham Əliyev yaxşı.